Azərbaycanda miqrasiya sahəsində geniş qanunvericilik bazası yaradılıb. Azərbaycanın əməkçi miqrantlarla bağlı qəbul etdiyi qanunvericilikdə hər hansı ayrı seçkiliyə, diskriminasiyaya yol verilməsi qadağan edilib. Bunu dəyişən dünyada qlobal böhranlar fonunda əməkçi miqrantların əsas problemlərinin həlli yolları mövzusunda keçirilən komitə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi. Nazir bildirdi ki, əməkçi miqrantların hüquqları Azərbaycan vətəndaşlarının hüquqları ilə bərabər səviyyədə tanınır. Bir sıra ölkələrdə milli siyasətin yeridilməsinə üstünlük verilir. Daxili əmək resurslarının qorunması ön plana çəkilir. Məsələn, Avropa İttifaqı kimi 500 milyonluq bir məkana cəmi bir neçə milyon qaçqının daxil olması, onların sayının 1%-dən aşağı qaçqın və miqrantın daxil olması, digər tərəfdən Türkiyə kimi böyük bir dövlətə əhalisinin 5% məbləğində, 5% sayında miqrantların daxil olması həmin dövlətlər üçün nə qədər çətinlik yaradıldığı göz önündədir. Azərbaycanda isə bugün məcburi köçmə qaçqınlar əhalinin 10%-ni təşkil edir. 10%-dən artığını təşkil edir. Miqrasiya məsələsində ən önəmli məqam cəmiyyətin tolerantlığı, monoetnik dəyərlərdən kənar durmasıdır. Bu baxımdan Azərbaycan dünyaya nümunə göstərilə biləcək ölkələrdəndir. Nazirin sözlərinə görə ölkədə əməkçi miqrantların hüquqlarının qorunması hər zaman böyük əhəmiyyət kəsb edib. Bugün baxsaq Azərbaycanda fəaliyyət göstərən əməkçi miqrantların diapazonuna, onlar demək olar ki, iqtisadiyyatın bütün sahələrində aktivdirlər. Bütün sahələrində onlar aktiv fəaliyyət göstəriblər. Xüsusi olaraq Böyük Britaniya, Türkiyə, MDB ölkələri, Hindistan kimi ölkələrdən miqrantlarımız kifayət qədər çoxdur və hər il gələn müraciətlərin 60%-dən artığı təmin olunur. Yəni, müraciət edən əməkçi miqrantların 60%-dən çoxuna əmək icazələri verilir və onlar Azərbaycanda öz deməli fəaliyyətlərini təmin edə bilirlər. 2018-ci ildə iş icazəsi əsasında ölkəmizdə işləyən əcnəblərin sayı 7000 nəfərə yaxın olub ki, bu da 2003-cü ilə müqayisədə 4 dəfə çoxdur. Hazırda Nazirliyin əmək müqaviləsi bildiriş sistemində əcnəblərlə bağlanmış 9962 əmək müqaviləsi qeydiyyatdadır. Azərbaycana gələn miqrantların sayının artmasının başlıca səbəbi sahibkarlıq fəaliyyəti üçün əlverişli mühitin yaradılması, ölkə iqtisadiyyatının inkişafı və əhalinin yaşayış səviyyəsinin yüksəlməsidir. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov da çıxışında bildirdi ki, ölkəmizə gələn miqrantların yaşaması üçün heç bir narahatlıq yoxdur. Bu sahədə həyata keçirdiyi konkret siyasət var, tədbirlər var. Nümunə üçün Dövlət Miqrasiya Xidməti tərəfindən əcnəbilərə ödənişsiz olaraq və mütəmadi həm Azərbaycan dili kursları, həm Azərbaycanın tarixi və mədəniyyəti ilə bağlı kurslar keçirir ki, və bu kurslarda, bu tədbirlərdə də kifayət qədər yüksək iştirak səviyyəsi mövcuddur. Mən əcnəbilərin xidmətlərin əldə edilməsinə rahatlığı qeyd etdim. Bəli, bu günləri əcnəbilərin müraciət etdiyi xidmətlər üzrə bu həm müvafiq yaşama icazələrinin alınması, iş icazələrinin alınması maksimum rahatlıq təmin edilir və bu xidmətlər Azərbaycanda, nəinki Azərbaycanda, ümumiyyətlə dünya üzrə məşhur olan asan xidmət mərkəzləri şəbəkəsi vasitəsilə göstərilir. Mən hesab edirəm ki, sizin səfər müddətində bu xidmət şəbəkəsi barədə məlumat əldə etmək imkanınız olacaq. Ancaq qeyd etmək istəyirəm ki, bu Birləşmiş Millətlər Təşkilatının dövlət xidmətləri mükafatı üzrə birinci yerə layiq görülmüş bir şəbəkədir və miqrasiya xidmətləri də bu şəbəkə vasitəsilə əcnəbilərə göstərilir. BMT-nin bütün əməkçi miqrantların və onların ailə üzvlərinin hüquqlarının müdafiəsi üzrə komitəsinin sədri vəzifəsini icra edən Can Ünver isə çıxışında Azərbaycanın miqrasiya ilə bağlı qanunvericiliyini təqdirə layiq saydı.